Pablo Picasso uşaqlığından gəncliyinə dək realist üslubda rəsimlər çəkməklə əsrarəngiz incə sənət bacarığı nümayiş etdirib. 20-ci əsrin ilk 10 illiyində yeni mülahizələri, texnikaları və düşüncələri ilə təcrübə apardığından onun incə sənət istiqaməti zamanla dəyişmişdir. Picasso'nun yaradıcılıq bacarığı özünü rəssamlıq, heykəltıraşlıq və dizaynla yanaşı, digər çoxsaylı təsviri və tətbiq incəsənət sahələrində də göstərirdi. Yaradıcılıqda çevriliş etmiş nailiyyətləri, ona dünya şöhrəti və həyatı boyu sərhədsiz uğurlar gətirmişdi ki, bu da onu 20-ci əsr incəsənətinin ən məşhur şəxsiyyəti edib. Guernica şübhəsiz ki, Picasso'nun ən məşhur əsərlərindən biridir. Odur ki, tarixə çevrilmiş bu əsərə birlikdə nəzər yetirək. Guernica, İspanyada əsasən baskıların yaşadığı bir şəhər idi. ...1931-39-cu illərdə baş vermiş vətəndaş müharibəsi zamanı Luftwaffe'ın könüllü hərbi birləşməsi olan Kondor Legionu baskın edərək savaş təyyarələrindən 6000 əhalisi olan bu şəhəri bombalamışdı. Nəticədə şəhərin demək olar ki, bütün əhalisi məhv olmuşdu. Picasso özü bu hadisənin şahidi olmamışdı, ancaq gördüyü fotolar, oxuduğu məlumatlar onun içində dərin bir iz buraxmışdı. 1937-ci ildə İspanya hökumətinin sifarişi əsasında Picasso eni 7,8, hündürlüyü 3,5 metr olan bu tablo üzərində işləməyə başlayır. Əsər Parisdə keçiriləcək Ümumdünya sərgisində İspanya pavilyonunda nümayiş etdiriləcəkdi. Adətən, iri ölçülü tabloların tamamlanması üçün uzun zaman lazımdır. Ancaq Picasso tabloya elə həvəslə başlayır ki, bir aydan sonra tablo hazır olur. Əsərin işlənilmə prosesini o zaman Pablo'nun növbəti məşuqəsi olan Dora Maar öz fotolarında əbədiləşdirmişdi. Guernica, ağ-qara tonlarda, kubizm janrında işlənmiş əsərdir. Əsərin süjeti bütöv bir şəhərin məhv olunmasından götürülsə də, kompozisiya bir otağın içində qurulub, predmetlər bir otağın çərçivəsinə yerləşdirilib. Bu konsepsiyanın özülündə dünya bizim hamımızın evidir deyiminin dayandığı düşünülür. Yəni, bu otaqda baş verən faciə bütün dünyada baş verən faciə kimi ehtiva olunur. Simvollarla dolu olan bu əsər ilk dəfə nümayiş olunan zaman bəzi skeptiklər deyirdilər ki, bu Picasso'nun ən zəif əsəridir. Tablonun qəzet fotoları kimi ağ-qara tonlarda işlənməsi də skeptiklərin yanılmadığını göstərirdi. Ancaq əsərə daha diqqətlə baxıb onu aydın analiz edənlər də az deyildi. Məsələn, Picasso'nun yaxın dostlarından biri Dolores Ibaruri, Guernica'nı yüksək qiymətləndirərək bu qənaətə gəlmişdi ki, əgər Pablo bu əsərdən başqa heç bir şey yaratmasa belə, dünyanın ən böyük rəssamlarından biri statusuna iddia edə bilər. Bir rəssamın əsərini incələmək nəinki adi bir adam üçün, hətta başqa bir rəssam üçün də asan məsələ deyil. Rəssam demək istədiyini elə kodlaşdıra bilər ki, onu rəssamın özündən başqa heç kim aça bilməz. Bundan başqa, şüuraltı duyum amili də öz rolunu oynayır. Yəni, bəzi məsələləri rəssam özü belə açmağa qadir deyil. O, sadəcə trans vəziyyətində düşünmədən, planlaşdırmadan əsərə bəzi detalları əlavə edir. Ancaq söhbət Guernica'dan gedirsə, burada bəzi mülahisələr yürütmək olar. Əsər kubizm janrında işlənsə də, burada simvolizm işarətləri də var. Əsərdəki simvollardan söz düşmüşkən, kətanın yuxarı hissəsindəki lampa göz formasında işlənib. Eyni zamanda bu, işgəncə otaqlarından asılan lampalara işarədir. Əzab içində kişnəyən atın burnu ilə dişləri insan kəlləsi formasında verilib. Kətanın sol tərəfində qolları da ölmüş körpəsini tutub şeytana lənət yağdıran qadının başı üzərində öküz nəzərə çarpır. Bu, insanların əylənməsi üçün keçirilən korrida oyunlarında mərhəmətsizcəsinə öldürülən heyvanlara işarədir. Bununla Picasso, insanların təkcə insanlara qarşı deyil, heyvanlara qarşı da vəhşi olduğunu isbat edir.
Eyni zamanda bir çox sənətşünasların düşüncəsinə görə bu öküz İspaniyanın özünü işarə edir. General Franco bir şəhərin bombardman olunmasına əmr verərkən, şuursuz, gözü qanlı öküzdən heç bir şeylə fərqlənmirdi. Kətanın mərkəzi hissəsindəki atın ayaqları altında bir əskər can verir. Onun kəsilmiş əlində ortadan qırılmış qılınc var. Qılıncın üzərində isə çiçəyi bitib. Əsərin bu hissəsinə baxanda ya da Sovet tanklarının dinç dönəmdə Praqaya girişi zamanı yerli xanımların Kalaşnikov avtomatlarının ucuna taxdığı güllər düşür. Çex xalqı üstünə qılıncla gələni qılıncla deyil, gül çiçəklə qarşılamışdı. Ancaq bu, sonun başlanğıcı idi. O çiçəklər avtomatlardan yağan güllələrə mane ola bilmədi. O çiçəkləri avtomatların lüləsinə taxan gözəl göyçək qızlar isə tankların altında əzilərək can verdilər. Kətanın yuxarı hissəsindəki antik maska əlindəki lampayla otağa işıq salaraq sanki baş verən faciəni işıqlandırmaq istəyir. Bu, həm də ona işarədir ki, insanlar nə qədər irəli gedib inkişaf etsələr də, öz düşüncə tərzlərinə, qəddarlıqlarına görə çağdaş dönəmimizdə belə ibtidai insanlardan qətiyyən fərqlənmirlər. Picasso'nun sülh rəmzinə çevrilmiş göyərçini isə arxa planda qəfəsin içindədir. Əvvəldə qeyd etdiyim kimi, Picasso bu böyük ölçülü əsəri bir aya işləyib tamamlamışdı. Də keçirilən Ümumdünya sərgisində geniş auditoriyanın qarşısına çıxarılan əsər o qədər də maraqla qarşılanmadı. Fransız memarı Le Corbusier yazırdı ki, Guernica əsasən insanların kürəyinə baxırdı. İspan jurnalı Sabado Grafico isə öz səhifəsində qeyd edirdi. Bu nəhəng tablo biabırçılıqdır. Yəqin ki, Guernica Picasso'nun bütün həyatı boyunca yaratdığı ən pis əsərdir. Ümumdünya sərgisindən sonra Guernica bir neçə ölkəyə aparılaraq sənətsevərlərə nümayiş etdirildi. Picasso bu əsərin Prada muzeyində saxlanılmasını istəyirdi. Picasso Guernica əsərini qurtararkən mümkün olmayanı həyata keçirdiyini bilirdi. O, günümüzün qarabasanlarının dərininə inən möhtəşəm əsər yaratmışdı. Bu, qarışıq, qorxuducu, yandırıcı və acı bir ölümdü. Ancaq bundan qaçış yolu yoxdu. Bunun müasir bir tablo olduğundan hər kəsin xəbəri var idi. Bununla belə, bizi köhnə dövrlərin tragediyasına aparır. Bu kubist qarışıqlıq eyni zamanda ölüm piramidasının içində sıxışıb qalmış qadınları ilə həqiqi mənada klassik bir abidədir. Rəsim kətanın üzərində işlənib, ancaq qaya qədər soyuq və sağlam bir görünümü var. Bu, parçalanması və yox edilməsi mümkün olmayan şah əsərdir. Picasso bu rəsimdə böyük bir möcüzə gerçəkləşdirdi. Kətanın dörd tərəfindəki qorxunç, şiddət bombardmanına qarşı əsər insanı olduqca cəlb edir. Bəs Guernica əsəri incəsənət dünyasında bu qədər danışıldı mı? Xeyr. Tənqidlər cansıxıcı idi, amma tənqidçilər danışmaqdan çəkinirdi. İspaniya və digər ölkələrdən gələn solçular bu rəsimdə kişi kimi görünənlərin qəhrəmanlıqlarını, onların zorbalıqlarını görməyə çalışırdılar. Ancaq axtardıqlarını tapa bilmirdilər. Bir tənqidçi rəsmin yalnız şəxsi beyin fırtınası olduğunu söyləmişdi. Əslində isə bu mülahizənin yanlış bir yanı yox idi. Guernica adi bir rəsm əsəri deyildi. O bir kəhanət idi. Picasso'nun qürur mənbəyi olduğunu desə yanılmarıq. Rəsim üzərindən bu qədər il keçməsinə baxmayaraq özünü hələ də bomboş hiss edirdi. Qarşısında hələ 30 illik bir incəsənət yaşamı var idi və incəsənət tarixinin ən kədərli geriləmə dövrü olacaqdı. Sonunda Picasso ömrünü barış və yaxşı niyyət üçün xərcləyən yaşlı kommunist yoldaş Picasso oldu. Ancaq bu dövrdə Guernica simvolik güc qazanmağa başlamışdı. New York'a aparılan rəsm əsəri müasir incəsənətlər muzeyinin divarında 30 il boyunca milyonlarca tamaşaçının bəyənisini topladı. Yaradıcısı özü də daxil olmaqla heç kəsin gözləmədiyi bir iş bacarmışdı. Picasso'nun bu əsəri dünyanın ortaq mədəniyyətinin qanına hopan nadir əsərlərdən biridir. Əsər onun arzusuna uyğun olaraq 1981-ci ildə Prada muzeyinə yerləşdirilir. Ancaq 11 il sonra oradan götürülərək Madriddəki Şahzadə Sofia muzeyinə aparılır.
1940-cı ildə Fransa-Almanya tərəfindən işğal olunan zaman Picasso başqa rəssamlar kimi nə faşistlərə qarşı döyüşlərdə iştirak etdi, nə də ölkədən qaçdı. O, sakitcə Parisdəki emalatxanasında oturub işləyirdi. Bu zaman bir Alman zabiti onun emalatxanasına təşrif buyurur və masanın üzərində Gernika çap olunmuş açıq canı görür. Zabitin, bunu siz etmişsiniz, sualına Picasso belə cavab verir. Yox, cənab, bunu siz etmişsiniz.